Kimdir bilmək bizə vacib, Əli ibn-i Əbi Talib? Kimdir bilmək bizə vacib, Əli ibn-i Əbi Talib? O cür etmişdi vəfa kim? Anıb öz Rəbbini daim, ona Cibril özü xadim, o bəlağətli bir alim, o ədalətli mühakim, demə tək nəfsinə hakim, olub hər cəngidə qalib, Əli ibn-i Əbi Talib. Əli gör bir necə sərvər, Əli gör bir necə rəhbər, Rəsulallahla bərabər bölüşüb cəngi sərasər, yox ikinci elə bir ər ola peyğəmbərə yavər, həm olub bayrağa sahib Əli ibn-i Əbi Talib. O şücayətdə qiyamət eləyən əhli rəşadət, o qiyamətdə şəfaət eləyən əhli hidayət, o ibadətdə ibadət eləyən əhli səxavət, verər alsanə məvacib Əli ibn-i Əbi Talib. Onu sevməz ki münafiq, onu sevməz vəli fasiq, ona mömin olar aşiq, ona aşiq özü xaliq, o da öz şəninə layiq, qalıb öz Rəbbinə sadiq, nə gözəl eşqə münasib, Əli ibn-i Əbi Talib. Olub ustad ona taha, yox o cür sahibi təqva, onu aldatmağı hətt, da bacara bilmədi dünya, necə bir kəsdir o mövlav, bəşərət tay deyil əslav, nə mələklə mütənasib, Əli ibn-i Əbi Talib. Özü haqq olsa da məsum, olub haqqından o məhrum, keçirib ömrünü məzlum, neçə il möhnətə məhkum, fəqət hər bir kəsə məlum, nə üçün oldu qədruxum, ola Peyğəmbərə naib, Əli ibn-i Əbi Talib. Əli haqqında düşüncə, bürüyər qəlbi sevincə, yerə hər ayə enincə, olub agah yetərincə, neçə xəttat olub incə, qələm əhli fəqət öncə, seçilib Qurana katib Əli ibn-i Əbi Talib. Edə aslan bəni aldəm, onu öz könlünə həmdəm, tapar ol dərdinə məlhəm, nə çəkər qüssə kədər qəm, Ona həm aşiq olar, həm dili zikr eyləyər ərdəm. Nə zikr eyləyər? Əli ibn-i Əbi Talib, Əli ibn-i Əbi Talib. Ay, maşallah.